insan beyindən ibarətdir. Ancaq. Yox. İnsan dedim axı çox qəliz varlıqdır. İnsan həm cisimdir, insan həm təfəkkürdür. Hər şey beyindən idarə olunur, aydın məsələ. Yox. Digərləri vasitədir, yardımcı vasitələr. Lap dəqiq desək, bugünə, mən demirəm bu sonuncu bilikdir, amma bugünə dəqiq bugün bildiyim budur. Ruh təsir eləyir təfəkkürə, beyin də təfəkkür də təsir eləyir bədənə. Ruhu qırağa qoysaq, təfəkkürlə bədənin vəhdəti artıq bəllidir. Buna deyirlər psixosomatika. Ona görə mən fiziki olaraq xəstəliklər... deyirəm, o bir tərəf yox. Fiziki olaraq beyin idarə edir. Fiziki cəhətdən elə deyirəm də, beyin idarə edir. Bəli, bəli. Bəs mən ona görə dedim ki, ruhu qırağa qoysaq, insanın bədənini nə tər idarə edir? Qoy deyim. Ali sinir sistemi var. Bu 5 sm bizim qabığımızdır, beynin qabığıdır. Onun sonra qabıq altı strukturları var. Limbik sistem və sıraya hipotalamus gəlir. Ondan sonra hipotalamus təsir edir hipofizə. Hipofizdə isə həm sinir sistemindən, psixoloji sistemlərdən, o qeyri-maddi sistemlərdən informasiyanı alır və onu maddiyyətə çevirir. Maddiyyət də nədir? Hormonlar. Hipofiz həmən bütün hormonların dirijorudur. Və o artıq təsir analiz edir. Komanda. Analiz eləyib komanda verir. Analiz eləyir ali sinir sistemi. Qərarı kim verir? Qərarı ali sinir sistemi verir, amma icrasını hipofiz həyata keçirir. Sənsə o qərarı görmürsən, amma icranı artıq görürsən. Hı. Misal üçün, adrenalin artdı, qanadotropin artdı, filan şey artdı, filan şey azaldı, filan şey sistem oldu. Sistem özü işləyir. Yəni sən artıq onu ölçə bilirsən. Amma o qeyri-maddi tərəfini, hələ cihaz yoxdur ki, onu ölçəsən ki, deyəsən ki, qərar... Komanda qərargah mərkəzində kimi olsun. Onu tuta bilmirsən, hə, nətər o baş verir. Yalnız onu belə bir zahiri görə bilirik ki, bu elektromagnit dalğaların hərəkətidir. İnsan misal üçün oturanda ensefalografiya gedir və görürsən ki, beyin belə, elbə ki, o işıqlar kimi ışıqlar ora bura üstündə milyonlarla dalğalar ora bura gedir, aktivləşir. Bu mərkəz, o mərkəz, bu mərkəz, o mərkəz saniyəsində bu baş verir. Amma əslində bu bizim gördüyümüz də o heç nə demək deyil. Sən onu heç nə anlamırsan ki, orada nə baş verir. Sadəcə onun belə deyək ki, maddi tərəfini görürük. Bizim təfəkkürümüz bugün yalnız müəyyən bir maddədədir, materiya anlayışında deyil. Biz maddə ilə materiyanı eyniləşdirənə qədər biz bunun tələsindən çıxa bilmirik. Mən bundan çıxmışam. Mən artıq materializm və empirikritizm əsəri hələ 12-15 yaşımda təhlil eləmişəm. Və Jung fəlsəfəsini Berkeley fəlsəfəsindən, subyektiv idealizmdən dialektik idealizmi arasında fərqini mən varmışam hələ 15 yaşımda. Amma bunu sən düz deyirsən, bu hər insanın işi deyil, oturub bunu təhlil elədin ki, subyektiv idealizmdən obyektiv idealizmin fərqi nədədir? Soruşdum. Ona görə də bu məsələlərdə bu fəlsəfi məsələlərdir və bir çox filosoflar bunun məsələsində üzərində aparıblar və bir çox psixoloq alimləri, əsasən Sovet alimləri, Vygotsky, Uspensky və digərləri Arbeli və digərləri bunlar hamısını təhlil edir, amma bugün kimə lazımdır bu? Kim bunları təhlil edir? Kim bunları tədris edir? Kim bunları öyrənir? Mən buna özüm öyrənmişəm. Mən bunları tapıb axtarıb oxumuşam. Kim buna kimə lazımdır ki, insan sağlam olsun və əsas da özüm sağlam oldu. Nə digərlərini sağlam kimə eləsin? Kimin nəyinə lazımdır ki, digər insan sağlam olsun? İmperialistlərə lazımdır ki, hamısı qoyun sürüsünə dönsün, istədiyini idarə eləsinlər. Klaus Schwab kimə varalar, dünyanı idarə edirlər və hər kəsə əmr edirlər beynəlxalq imperialistlər. Kimə nəyə lazımdır onlar? Bax bir məsələ var. Son dövrlər elmi araşdırmalarda deyilir ki, beyində bir şeyi insan formalaşdıraraq özünü ona köçləsə, deməli o hər hansı bir məqsədmi, bir işmi filan mı? Beyin orqanizmi ona hazırlayır o situasiya və deyilənə görə hətta ətrafda da o mühit ona şərait yaradır. Yəni, o məqsədə gedən şərait yaradır. Yəni bu bir qədər düzdür, çətindir, biraz inandırıcı gəlmir insanlara. Amma bunu mümkün deyil. Amma praktikada eləyənlər çoxdur. Çox deyil. Praktikada yəni, çox deyil. Amma mən sizə ən görkəmli nümayəndəsini göstərim ki, hansı ki öz təfəkkürü hesabına ətraf kainatı və mühiti özünə tabe elətdirib. Deyim o sirr adı. Sri Aurobindo. O çox görkəmli bir insandır, hansı ki insan təkamülünün yeni zirvəsinə gəlibdir və yeni insan növünü kəşf eləyibdir. Onun belə bir praktikası var idi. O oturub yazırdı. Acı bir daxmadaydı. Külək də ora-bura gedirdi Hindistanda. Bir qasırğa qopur, o da vərəqləri belə üst-üstə qoyur, vərəqlər də külək apara bilir. O elə bir aura yaradır ki, külək gəlir və onun ətrafını həndəvərinə hərrənmir. O oturub sakitcənə yazır. Onu bir dəfə ingilislər türməyə qoymuşdular və orada meditasiya elə deyəndə bir də gördü ki, levitasiya eləyir. Artıq damın tavanındaydı. Yerində deyildi, döşəməsində deyildi. Yəni, bu artıq yeni insan, yeni insan növünü artıq Sri Aurobindo kəşf elədi və onun yeni texnikasını qoyubdur. Amma kimdir bunu öyrənən? Kimdir Sri Aurobindo-nun adını eşidən bilən? Kim bilər ki, 50-60-cı illərdən artıq Hindistanda xüsusi onun adına şəhər təşkil olunubdur, Aurobindo və orada yeni cənnət cəmiyyət yaradılıbdır. Və beynəlxalq imperiyalistlər özləri üçün onu yaradıbdır və oraya girişi pulla qoyubdur, amma oraya girəndən sonra pul anlayışı yoxdur.
Yani bilirsiniz, çox şeylər var həyatda. Biz hər bir şey eləyə bilərik. Ən az Azərbaycanı biz bir neçə aya çiçəkləndirə bilərik. Elə səviyyədə ki, heç İsveçrədə bizim yanımızda heç nə. Amma bizdən heç kəs onu istəmir. Ona görə də biz sakitcə oturmuşuq, özümüzlə məşğuluq. Beynəlxalq imperialistlər hər vərçinə istəyirlər ki, yeni era keçidi dayandırsınlar. Bu yeni era 100 il bundan qabaq başlayıbdı. New Age, yeni era, yeni dövr, yeni qövm, yeni nə bilim, nə deyirsiniz deyin. Və bunun bir çox çarçıları var idi. Blavatskaya, Krishnamurti, Osho və digər mütəxəssislər, digər mütəfəkkirlər, digər mistiklər, digər alimlər, digər filosoflar, elə Rerixlər və sairələr. Blavatskayanın gizli biliklər əsərini oxumuşam. Orada bunları, bu biliklərin qarşısını almaq, bu biliklərin qarşısını almaq artıq mümkün deyil. Yeganə nə mümkün eləmək? Təhrif eləmək.